Ağdam rayonunda mağazalardan silsilə oğurluqlar edən dəstə zərərsizləşdirilib. Vətəndaş Azər Babayev Ağdam rayon polis şöbəsinə ərizə ilə müraciət edərək, ona məxsus mağazanın qapısının naməlum şəxs və ya şəxslər tərəfindən sındırıldığı və oradan 2000 Azərbaycan manatının, tütün məmulatlarının, ərzaq və qeyri-ərzaq məhsullarının oğurlandığını bildirib. Dərhal əməliyyat qrupu yaradılıb, rayon polisinin əməkdaşları axtarış tədbirlərinə başlayıb. Keçirilən əməliyyat axtarış tədbirlərinin nəticəsində rayon sakinləri Namiq Nəsirov və Elnur Quliyev şübhəli şəxs qismində saxlanılaraq istintaqa cəlb edilib. Araşdırma zamanı məlum olub ki, oğurluqla məşğul olan dəstə üzvləri əvvəllər də rayon ərazisində müxtəlif vaxtlarda mağazalardan oğurluqlar ediblər. Dəstə üzvlərinin daha bir oğurluq faktının üstü istintaqın geçişi zamanı açılıb. Belə ki, oğurluqla məşğul olan qrup rayonun Xındırıstan kənd sakini Yasin Məhərrəmoğlu Babayevə məxsus mağazadan 100 blok müxtəlif çeşidli siqaret, 1500 manat dəyərində ərzaq və qeyri-ərzaq məhsulları oğurlayıblar. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Gültəkin Əliyeva, Şamxal Cəlloğlu, Loğman İsmailov, Dünya TV.